ki, təqlidsiz əməl batildir. Vacibdir ki, təqlid edəsən kimisə. Ona görə mən qayıb demişdim ki, adını çəkmək istəmirəm. Qum tələbəsinə. Demişdim ki, yaxşı, bu şeyə görə, birdən sabah İran və Azərbaycan müharibə eləsə, vallahi bu sualı ona vermişdim, bu şeyə görə. Fəqət fikrini öyrənmək istəyirdim, özü də fiqh müəllimi idi. Çünki o deyir ki, təqlidsiz əməl batildir. Və İrandakı müçtəhidlər fətva versələr ki, hamısı, Azərbaycanda olan şiələr öz millətinə qarşı vuruşsun, əməl necə olacaq? Təqlid vacib deyə yox. Vallahi dedi ki, təqlid vacibdir. Bəli. Vallahi. Vallahi, adını çəkmək istəmirəm. Qum tələbəsi üzünə deyərəm həmin adamın. Dedi ki, bəli, təqlid vacibdir. Allah'ın mühendiyi. Bu bir şey nedir? Bu bir söhbət deyir. Zombi. Bu hara çağırır? Zombi yoxdur, lap dəhşətdir. İxlasla.com saytı tərəfindən təqdim olundu.